Bu günləri inkişaf yolunda bəşəriyyətin ən böyük problemi nədir? Sualı mənə versəniz, mənim cavabım belə olacaq. Mükəmməlliyətçilik. İngiliscədə buna perfectionism deyirlər, yəni mükəmməlləşcilik. Bilirsiniz məni dostlar, gündə onlarla insanlarla əlaqədə oluram bütün yaş kateqoriyasında olan insanlar, bütün peşəsənətin qaydaları ilə. Əksər insanların bu günləri əziyyət çəkdiyi nöqtələr heç də onların az savadliyi olmaları və ya hətta ki qorxaq olmaları, risk götürməmələri və hətta ki buna bənzər başqa şəxsi keyfiyyətlər deyil. Doğrudur, bunların da rolu var. Amma ən böyük problem bizsiz nədir? şəxsən ətrafımda olan elə insanlardan görürəm ki, ingilis dili, rus dili isə əla. Universitetdə təhsili əla. Hal-hazırda da heç də pis şirkətdə çalışmır və heç də pis maaş alır, lakin bacardığının 10 qatını eləmək kimi bir potensialı var. Niyə etmir? Çünki mükəmməlçidir. Çünki bu tip bir adamlar düşünürlər ki, mən həssə bir işi görsəm, ya onu ən yüksək səviyyədə görməliyəm, ya da heç də eləməməliyəm. Onlar başa düşmürlər ki, yəni ümumiyyətlə mükəmməllikli mövcuddur bu bir ən yüksək səviyyə deyirəm bir anlayış yoxdur. Ümumiyyətlə bütün davranışlar nisbidir. Mən səndən yücdüyəm, sən isə digərindən. O digəri isə başqa birindən. Və bu şəkildə dünyada 9 milyard insan varsa, hamımız bir-birimizdən az da olsa daha yaşayırıq. Niyəsə bu şəkildə tarazlanır. Uzun illər bundan məraziyyət çəkmişəm. Mənim üçün görəcəyim işlərdə gördüyüm işdən daha çox, necə gördüyüm əhəmiyyətli idi. İndi də bu insanlarda görürəm. Amma nə vaxt ki artıq mən necə görünməyimdən asılı olmayaraq, necə hiss etməyimdən asılı olmayaraq və nə düşünməyimdən asılı olmayaraq hərəkətə başladım. Kiçik addımların gücünə inandım və yeri gəlmişkən burada kitablar mənim çox böyük köməyimə çatdı. Hal-hazırda Premium kitab xülasələri klubunda verdiyim o kitablar xülasəsini və mənim həyatım birdən-birə heç xəyal edə bilməyəcəyim şəkildə dəyişməyə başladı. Artıq sanki qapılar tay-batay açılır deyollaşdılar. Utandığım, çəkindiyim, qorxdığım məsələlərin heç birinin real olmadığını gördüm. Həqiqətən sanki ilüziya imiş. Kimsə mənə nə deyər, gülərlər. Əksinə, gülmədilər, daha çox hörmət elədilər. Daha çox dəstəy elədilər. Daha çox hesab aldılar. Maddiyyətim tamamilə dəyişdi. Və hətta oturub indi öz özümə düşünəndə ki, gör bəyin bizə illərlə oynadığı bu tələlər hesabına dünyada min də deməyəcəm, milyonlarla insanlar əslində ola bilib də olmayacağı şəkildə yaşayılır. Yəni potensialımızı doğru qiymətləndirmirik. Fikir verirsinizmi? Adam xarici təhsil alıb gəlir Azərbaycana. İngilis, rus dili var. Yenədə mükəmməlləklikdən qurtula bilmir. Ona görə də qazanacaqdı o, qazanır 2. Tanış olacaqdı millərlə, insanlarla, tanış olur onlarla, insanlarla. Bax bu mükəmməllətçilə, can qurtarandan sonra mənim əhadım çox genişləndi. Yüzlərlə bu günləri ortamda mən insanlar tanıyıram. İnsanlar qarşısında çıxış etmək yadıma gəlir mənim üçün də bu böyük bir problem idi. Risksiz bu günlər hətta fobiyalar arasında ən yayğını da budur. İctimaiyyət qarşısında, publika qarşısında çıxış etmək, səsimiz əsir, qorxuluq falan, amma bu dəqiqə mən minlərlə insanlar qarşısında, digə də deyirlər, heç tərəddüd etmədən saatlarla belə danışa bilərəm. Əvəllər elə düşünürsən ki, hamı səni baxır, hamının nəzəri səndədir. Yox elə deyil yoldaşlar. Hamı oturur sakitcə dinliyir, necə ki sən dinləyirsən başqalarını. Amma burada bir məsələ var. Mən bu dəqiqə danışıram, bu bilikləri sizə verirəm, lakin bunlardan nəticə almaq üçün siz hərəkətə keçməlisiniz. Siz başa düşməlisiniz ki, mükəmməlləci zehniyyətdən qurtulanda hər şey yaxşı getmir ilk öncə. Siz başlayacaqsınız, işləyəcəksiniz. Amma kiçik addımlardan hələ ki zövq almayacaqsınız. Yenə də tələsəcəksiniz. Yenə də tez harasa çatmağa çalışacaqsınız. Amma mən sizə söz verirəm, səbirli olun. Bayaq 3 cümlə işlətdim, daha doğrusu 3 birləşmə. Necə hiss etməyinizdən asılı olmayaraq, nə düşünməyinizdən asılı olmayaraq, davam eləsəniz, 1 ildən sonra tamamilə fərqli bir şəxsət ortaya çıxacaq. Və siz onda dərk edəcəksiniz ki, bir də insanlar özünüzü müqayisə eləyəndə, mən illərlə çox primitiv, çox sadətə, uşaqların belə başa düşəcəyi bu düsturu niyə həyatıma tətbiq edib dəyişmədim. Bax. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm.